1920-ci ilin may ayında Gəncədə axan Türk qanı 27 aprel hərəkatından millətimizə atılan ləkəni silib götürdü. Ceyhun bəy Hacıbəyov. Çox da uzaq olmayan tarixdir bu. 1920-ci ilin 25 mayı Gəncədə baş vermiş üsyan. Amma Sovetlər dövründə bu tarixin üstündən ya sükutla keçilib, ya da müsavat törtöküntüsünün əks inqilabı qiyamı adlandırılır. Əvvəla onu qeyd etmək vacibdir ki, bu qiyam yox, məhz üsyan idi. Qiyam kütlənin və ya bir qrup insanın körtəbii surətdə saldığı səsküy, etiraz hərəkatlarıdır. Üsyan isə mövcud quruluşu yıxıb yenisini qurmaq məqsədi ilə hakim siniflərə qarşı kütləvi, özü də planlı surətdə aparılan silahlı mübarizədir. 1920-ci ilin 25 mayında Gəncədə baş vermiş üsyan məhz üsyan idi. Bolşevik Daşnak koalisiyasının hökmranlığını qəbul etmək istəməyən, azadlıq yanğısı ilə yanan ziyalıların və Gəncə əhalisinin xeyli hissəsinin üsyanı idi. Amma Azərbaycan Sovet Ensiklopediyasında hətta belə bir cümlə də var. Gəncə zəhmətkeşləri xilaskar kimi şəhərə daxil olmuş qızıl ordu hissələrini alqışlarla qarşıladılar. Həqiqət ancaq müstəqilliyimiz bərpa olunandan sonra üzə çıxmağa başladı. Əslində arxiv materialları da yox idi və belə olan məqamda Tofiq Bağırov, Akif Rəfiyev kimi ziyalılarımız irəli durdular. Xanlar Bayramovun Türkiyədə apardığı araşdırmalar nəticəsində əldə edilən materiallar, fotoşəkillər, arxiv sənədləri bu qaranlıq səhifəni işıqlandırmağa kömək etdi. Beləliklə, 1920-ci il 24 mayından 4 iyuna kimi Gəncədə nələr baş vermişdi? Əvvəlcə, 27-28 apreldə Bakıda hökumətin bolşeviklərə təhvil verilməsindən sonra ölkədəki vəziyyət necə idi? Gəlin buna nəzər salaq. 1920-ci il aprel ayının 28-də Azərbaycan Xalq Cümhuriyyəti süqut elədi. Bu, Azərbaycan müstəqilliyinə son qoymaq demək idi. Azərbaycan xalqın istəyini boğmaq demək idi. Çünki bu, xalqın arzusunun əleyhinə olmuş bir təslim aktı idi. Azərbaycan Xalq Cümhuriyyətinin süqut etməsinə təsir göstərən bir sıra amillər olmuşdur. Bu amillərin içərisində həm daxili amillər var idi, həm xarici amillər var idi. Daxili amillər əsas nə idi? Onlar çox idi, bir neçəsini, əsaslarını demək istəyirəm ki, onlardan birincisi, hökumət üzvlərinin arasında bir-birinə etimadsızlıq, onların ümumi razılığa gələ bilməmələri, ölkənin daxilində kommunistlərin, bolşeviklərin baş qaldırması və 1920-ci ilin fevral ayının 11-12-sində sərbəst Azərbaycan Kommunist Partiyasının, bolşeviklər partiyasının yaradılması idi və eyni zamanda Moskvanın birbaşa rəhbərliyi və xeyir duası ilə Azərbaycanın müəyyən qəzalarında erməni qiyamlarının başlaması və Azərbaycan milli ordusuna, bax bu Azərbaycanın müxtəlif bölgələrinə səpələnməsi idi. Baxmayaraq ki, 1920-ci ildə, yanvar ayının 11-də Azərbaycan müstəqilliyi Antant Ali Şurası tərəfindən de facto tanındı. Bu, böyük qələbə idi Azərbaycan tarixi üçün. 1920-ci il aprel ayının 28-də Azərbaycan parlamenti müəyyən şərtlərlə hakimiyyəti yerli bolşeviklərə vermək qərarına gəldilər. Bu şərtlər hansılar idi? Onların içərisində əsasən daxil idi. Azərbaycanın tam müstəqilliyi qorunub saxlanılmalıdır. İkincisi, Azərbaycan Kommunist Bolşeviklər Partiyasının yaratdığı hökumət müvəqqəti orqanı olmalıdır. 3. Hökumət idarələrindəki qulluqçular tutduqları vəzifələrdə mütləq qalmalıdırlar. 4. Hökumət və parlament üzvlərinin həyat və mülkiyyətinin toxunulmazlığı tam təmin edilməlidir. 5. Azərbaycan siyasi partiyalarına tam sərbəst fəaliyyəti, tam olaraq sərbəst fəaliyyət hüququ verilməlidir. 6. Ən vacib şərtlərdən biri idi ki, Azərbaycan ordusu qorunub saxlanılmalıydı və nəhayət 7-ci Rus ordusunun Bakı şəhərinə daxil olmadan dəmir yolu ilə, necə ki, onlar bəyan etmişlər, Türkiyəyə getməli idilər, Anadoluya köməyə getməli idilər. Və çox təəssüflər olsun ki, bolşeviklər necə ki, 1918-ci ildə verdikləri sözü yerinə yetirmədilər, bu dəfə də 1920-ci ildə onlar necə ki, öz öytəçilik götürmüşlər ki, bütün bu şərtlərə əməl edəcəklər, onlar heç birinə əməl etmədilər. Belə ki, 11-ci ordunun hissələri Biləcəri dəmir yolu vağzalına daxil olduqdan sonra Bakı şəhərinə daxil oldular. Özünün bütün hərbi sursatları ilə, necə deyilər, topxanası ilə,
ordusuyla vesaire. Və Bakıya daxil olduqlar ilk gündən onlar Azərbaycan əhalisinə qarşı terror həyata keçirməyə başladılar. Və aydın məsələ idi ki, bu çox gözlənilməz idi. Daxil olduqları ilk gündən Azərbaycan əhalisinə qarşı, özdə əhalinin hansı təbəqəsinə qarşı, müxtəlif o siyasi partiyalar ki vardı, milli partiyalar, onların liderlərinə qarşı, onların nümayəndələrinə qarşı, Azərbaycan ziyalılarına qarşı, hökumət üzvlərinə qarşı, parlament üzvlərinə qarşı terrorlar ilk gündən həyata keçirilməyə başladı. Və aydın məsələ idi ki, o vaxt hələ bolşeviklər Gəncəyə gəlib çıxmamışdılar və ona görə bütün bu narazı qüvvələrin böyük bir hissəsi tarixdən bizə aydındır ki, Gəncə həmişə Milli Azadlıq Hərəkatının necə deyərlər, beşiyi olmuşdur. Ona görə də onlar yenidən Gəncəyə toplaşmağa başladılar. Onların çoxları əslən Gəncədən idilər. Məhz buna görə də Gəncəyə gəldilər. Bəziləri müxtəlif ölkələrə mühacirət etdilər. Onların içərisində Fətəli xan Xuiski var idi, Həsən bəy Ağayev var idi ki, hansı ki onlar da həmin bu terrorun qurbanı oldular. Bir müddətdən sonra və aydın məsələ idi ki, ordu hissələrinin müəyyən hissələri ki var idi. Onlar da Gəncəyə gəldilər. Gəncədə toplaşdılar və qısa bir müddət ərzində 11-ci ordunun hissələri təkcə demək hökumət üzvlərinə qarşı deyil, dinç əhaliyə qarşı bu terrorları həyata keçirməyə başladılar. Onlar zorla onların əmlaklarını ələ keçirirdilər, qız gəlinlərə sataşırdılar və aydın məsələ idi ki, bütün bunlar hamısı təkcə 11-ci ordu hissələrində qulluq edən rusların əli ilə deyil, yerli Azərbaycanda yaşayan ermənilərin əli ilə də həyata keçirilirdi. Artıq necə ki vaxtı ilə ermənilər bolşeviklərin vuran əli olmuşdular. 1920-ci 28 aprel işğalından sonra da bolşeviklər yenidən rusların vuran əlinə çevirdilər Azərbaycanda. Ermənilər bolşeviklərin vuran əlinə çevirdilər Azərbaycanda və Azərbaycanın müxtəlif bölgələrində hansına ki artıq 11-ci ordunun hissələri daxil olmuşlar, onlar ermənilərlə birlikdə azərbaycanlıların əmlaklarını ələ keçirirdilər. Yenə də təkrar edirəm, azərbaycanlılar hansı ki onlar müəyyən xidmətləri olmuşdur Azərbaycan xalqının qarşısında və onlar artıq onları özlərinə siyasi rəqib bilirdilər və onlar hamısını qismən aradan qaldırmağa başladılar. Və aydın məsələdir ki, bütün bunlar hamısı Azərbaycan xalqının səbir kəsəsini doldurdu və Azərbaycanın müxtəlif bölgələrində müqavimət hərəkətləri başladı. Gəncə üsyanı labüd idi. Gəncə üsyanı olmalı idi. Gəncə üsyanından da əvvəl Azərbaycan hökuməti, Azərbaycan yəni Xalq Cümhuriyyəti asanlıqla bolşevikləri öz ərazisinə buraxmaq fikri yox idi. Hətta mən sizə bir faktı xatırladım ki, o zaman Müdafiə Nazirliyi tərəfindən, Allah rəhmət eləsin, Mehmandarov tərəfindən general Şıxlinskiyə göstəriş verilmişdi ki, şimal tərəfdən gələn bütün dəmir yolları minalansın. Bunu eləmişdilər də. Burada da böyük xəyanət öz rolunu oynadı. Bu xəyanəti mən burada təkrar eləmək istəmirəm. Və sonradan həmin minalar çıxarıldı və 11-ci Qızıl Ordu 80 minlik qoşununla çox böyük ağır texnikasından gəlib Bakı şəhərini tutdu. Bakı şəhərinin bax belə şərəfsizcəsinə təhvil verilməsi, yəni bir dənə güllə atmadan bolşevikləri Bakıya buraxmaq məsələsi Gəncədə tamam başqa formada qarşılandı. Çox böyük soyuqqanlıqla qarşılandı. Mənən ölüm idi də onlar üçün. Mənə öldürmək istəyirdi. Özünü başa düşmək üçün. Yəni ki, elə bil ayaqlarını uzadırsan, düşməni buraxırsan ki, gəl, ayaqla məni. Namus qeyrətimi də tapdala, vicdanımı da tapdala, şərəfimi də tapdala və mənim bu gözəl, bu cənnət məkanımı da necə istəyirsən o formu idarə elə. Bax, buna dözməyən Gəncə üsyanı, Gəncədə Sovet hökumətini qurmaq məsələsi çox çətinləşdi. Bu çətinliyi də yaradan oğullar var idi. Bu çətinliyi, yəni ki, buna ən böyük nifrət Gəncənin o zaman ən görkəmli şəxsiyyəti general qubernatoru Xudadat bəy Rəfəvəli idi. Mayın 10-da Gəncə quberniyasının general qubernatoru Xudadat bəy Rəfəvəli həbs olunur. Böyük nüfuz və hörmət sahibi Xudadat bəyin həbsinə yüzlərlə gəncəli mani olmaq istəyir. Lakin qırğınlar ola biləcəyini başa düşən general qubernator buna imkan vermir. Gəncə quberniyasının general qubernatoru Xudadat bəy nə ailəsinin, nə nəslinin, nə heç kimi şəhərdən bir uşağı da belə çıxartmadı və şuurlu surətdə edama getdi.
Və bu, Gəncə üsyanının əsasını qoydu. Samuxlu Məmməd Qasımın xatirələrində də o yazılır. Həmin iştirakçısı olub o vağzalda bu hadisələrin. Yəni, inandırım ki, deməli, bax, indiki Gəncədəki bu toxuculu kombinatından vağzala qədər bütün gəncəlilər dolmuşdular zada, Xudadad bəyi xilas eləməyə. Xilas eləməyə. Hamısı silahlı bir vəziyyətdə üsyana hazır idilər. Ancaq görünə qədər böyüklük var idi, böyük kiçiklik var idi. O Xudadad bəyin yeganə müraciəti ki, qoy mən gedim, mən xalq qırılmasın. Şəhid olum, ancaq mənim xalqım qırılmasın. Yəni ki, orada Xudadad bəyin o müraciət olmasaydı, bəlkə də onun da başlayacaq. Bəli, onun da başlayacaqdı. Xudadad bəyin sonrakı taleyi uzun illər naməlum qalmışdı. Nəhayət son vaxtlar aparılan tədqiqat işləri nəticəsində məlum olmuşdur ki, həbs olunduqdan sonra o Bakıya gətirilir, məhkəmə qurulur. Safikan familiyalı müstəntiq heç bir əsası olmayan ittihamlar irəli sürür. Heç bir sübut olmamasına baxmayaraq, Xudadad bəy Rəfibəyli iyunun 1-də gizlicə Nargin adasında güllələnir. Yəqin fikir verdiniz, müstəntiq Safikan, Bakı kommunasının rəhbəri Şaumyan və s. və ilaxir. Görün, Azərbaycanı kimlər idarə etməli idi? Belə olan halda bolşeviklərə heç bir müqavimət göstərmədən onları sakitcə Azərbaycana daxil olmasına imkan vermək mümkün idi mi? Xudadad bəyin tutulub Bakıya gətirilməyi Gəncə üsyanını tam reallaşdırdı. Artıq xalqın qəzəbi tükənmək üzrə idi. Və buna görə də mayın 10-undan sonra hər gün gündüzlər mümkün deyildi. Artıq bolşeviklər nisbətən tutmuşdular, daxil olmuşdular. Gəncədə Sovet hökumətini demək olar ki, nisbi qurmuşdular. Ancaq ziyalılar bunun yığıncaq şəkildə şəhərdə deməli, mümkün deyildi bunu xalq arasında yaymaq. Ona görə gizli şəkildə şəhərdən kənardakı qəbristanlıqlarda hər axşam bütün ziyalılar, bütün Gəncənin mərd insanları yığılıb iclaslar keçirirdilər. Kim idi bu yüzdən? Təşkilatçılar? Bu təşkilatçılar, əsas təşkilatçılar, Gəncə üsyanının əsas təşkilatçıları demək olar ki, mayın 24-də yarandı. Ancaq ona qədər də şəhərin ən nüfuzlu insanları, ən irəli gələnləri, bu sözsüz ki, Ələkbər bəy Rəfibəyli idi, bu sözsüz ki, Pişin Amazadənin başçılıq etdiyi, Nağış Şeyx Zamanlının, Xoyskilərin və Gəncə ziyalılarının və adlarını çəkmədiyim çox insanların Ziyadxanovları. Bəli, Ziyadxanovların. Yəni, bunların etirazı idi və nəhayət bu etirazı Gəncədə yerləşən 3-cü piyada alayının komandiri Polkovnik Cahangir bəy tam reallaşdırdı. Yəni ki, o zaman Bakıda Azərbaycan hökuməti təhvil veriləndən sonra Azərbaycan milli ordusunun başladılar silahlarını yığmağa, bunları tərxis eləməyə, bunların əlinə silahları almağa, ancaq Gəncədə Polkovnik Cahangir bəy rəhbərlik etdiyi 3-cü piyada alayın silahlarını ala bilmədilər. Bunlar etiraza qalxdılar. Cahangir bəyin də Gəncədə o zaman diviziya yerləşirdi. Cavad bəy Şıxlinski rəhmətlik. Yəni o general idi. General idi, əmbər. Bəli. Ancaq o, daha doğrusu polkovnikin sərəncamına razılaşırdı. Bəli. Yəni, o nüfuz etibarilə ondan rütbədə aşağı olsa da nüfuz etibarilə generaldan böyük idi. Nüfuzu bunun böyük idi. Çünki xalq arasında çox böyük nüfuzə malik idi. Həm də onun özü də xüsusilə həddindən artıq böyük belə vətənpərvərliyi yüksək səviyyədə olduğuna görə bu işlərin hamısına rəhbərlik eləmə səlahiyyətinə malik oldu. Ona o haqq qazandı. Üsyanın ümumi rəhbəri 3-cü Gəncə alayının komandiri 32 yaşlı polkovnik Cahangir bəy Kazımbəyli idi. General-mayor Azərbaycan Demokratik Hökuməti dövründə Gəncə hərbi qarnizonunun rəisi olmuş Cavad bəy Şıxlinski, Azərbaycan Demokratik Respublikası dövründə Gəncə şəhər komendantı olmuş general-mayor Məmməd Mirzə Qacar üsyanın fəal rəhbərlərindən idi. Əhalini səfərbər etmək Sarı Ələkbərə və Qaçaq Qəmbərə həvalə olunmuşdu. Döyüş yerlərini mərmi və patronlarla təmin etmək Topalasanlı Cabbarın vəzifəsi idi. Beləliklə, üsyanın planı dəqiqliklə hazırlanmış, hər kəsin konkret vəzifəsi müəyyənləşdirilmişdir. Mayın 24-də sizin öz dədə-baba yurdunuz olan Balabağma məscidində deməli bir məşvərət yığıncaq keçirildi. Bəli.
Burada əsas qüvvələr, real qüvvələr, üsyana güc verən qüvvələr, 3-cü piyada alayının komandiri Cahangir bəyin başçılıq etdiyi alayıydı. Bu alayın çox maraqlıdır ki, tərkibində gürcülər də var idi, almanlar da var idi, ruslar da var idi. Yəni bu qəribə çox maraqlı tərkibi var idi, onu biz deyir. Qərar alındı ki, 24-ü axşam saat 8-də Balabağman məscidinin yanından çayı keçib Gəncə çayını. Üzbəüz olan erməni kilsəsində yerləşən 11-ci Qızıl Ordunun polkunu tərkilə silah eləmək. Burada vəzifələr bölündü. Cahangir bəy Kazım bəyliyə tapşırıldı ki, ən ağır məsələ Rus ordusunu tərkilə eləmək idi. Bu öz polkunla bu istiqamətdə. Qaçaq Qəmbərə məsələn tapşırıldı ki, şəhərin mərkəzindəki həbsxanada artıq minlərlə günahsız gəncəli doldurulub. Yəni, həbsxanadakı onları azad eləmək. Sarı Ələkbərədə ümumiyyətlə ki, şəhərdə olan bütün digər əraziləri işğalçılardan təmizləmək. Çox şərəfli bir hücum oldu. Deyim ki, artıq səhər saat 8-də yalnız vağzaldan başqa bütün Gəncə şəhəri demək olar ki, başevlərdən təmizlənmişdi. Üsyanın gedişatı haqqında ən yaxşı məlumat elə Gəncə üsyanının rəhbəri olmuş 3-cü piyada alayının komandanı polkovnik Cahangir bəy Kazımbəylinin xatirələridir. Bu xatirələrdə Cahangir bəy qeyd edir ki, o dövrdə üsyan edib qalib gəlmək üçün şərait yaranmışdı. Çünki Azərbaycan Demokratik Respublikasının Gürcüstanla qarşılıqlı hərbi yardım haqda sazişi var idi və üsyan başlamamışdan öncə 3 nəfər zabit kömək gətirmək üçün Gürcüstana, 2 nəfər isə Qarabağa gedir. Əhali arasında da bolşeviklərə qarşı nifrət hədsiz idi. Bolşeviklərin Gəncədə yaratdıqları şəriət polku çox nizam intizamsız avantürist adamlardan təşkil olunmuşdur. Bütün bu faktorlar nəzərə alınır və mayın 24-də axşam saat 8-də hücum başlanır. Gəncə çayını keçərək şəhərin ermənilər çox yaşayan hissəsində yerləşmiş Qızıl Ordu dəstələri tərk silah edilir. Digər batalyon, şəriət polkunu tərk silah edib poç, teleqraf, hərbi anbarlar və digər vacib obyektləri tutur. İlk güllə səsi ilə şəhərin kişi əhalisi əlində silah küçələrə çıxır. Şəhər həbsxanasında olan yerli əhali azad olunur, əvəzinə bolşeviklər həbsxanaya salınır. Artıq mayın 24-dən 25-inə keçən gecə şəhər üsyançıların əlində idi. Üsyanın ilkin mərhələsi uğurla aparılmışdı. İkinci mərhələdə vəzifə yerli milli hakimiyyəti yaratmaq, Gürcüstan ordusu ilə əlaqə, partizan dəstələrinin yaradılması və şəhərin müdafiəsinin təşkili idi. Mayın 25-də bu istiqamətlərdə yorulmadan işlər görülür. Mayın 26-da səhər saat 10-da Yelenendorf, indiki xanlar istiqamətdən erməni və bolşevik qoşunları görünməyə başlayır. Eyni vaxtda həm də Şəmkir tərəfdən piyada qoşunların hərəkəti sezilir. Axşam saat 8-də düşmən şəhəri artilleriya atəşinə tutur. Üsyançıların artilleriyası düşməni susmağa məcbur edir. Mayın 27-də düşmən düz 7 dəfə hücuma keçir. Hər dəfə də çoxlu sayda itkilərlə öz yerinə çəkilməyə məcbur olur. Mayın 28-də müstəqilliyin 2-ci il dönümü qeyd olunur. Həmin gün düşmən daha güclü hücumlar təşkil edir. Müqavimət göstərilsə də artıq sursat ehtiyatlarının azaldığı özünü biruzə verir. Cavad bəy Şıxlinskinin qurduğu istehkamlar, Rus-Yapon müharibəsinin iştirakçısı Hüseynqulu xanın özünün böyük təcrübələri var idi. General Qaytabaşı var idi, Türk millətindən olan Azərbaycan Milli Ordusunun naçalnik stab rəisi. Yəni, bunlar məsələni, şəhəri elə gözəl istehkam qurmuşdular, elə gözəl bir plan qurmuşdular ki, təxminən təsəvvür edin ki, 10 günə dək onlar Gəncə şəhərini əllərində saxlaya bildilər. Və demək olar ki, həmin qanlı qırğıların ortasında mayın 28-də onlar Azərbaycan Xalq Cümhuriyyətinin Azərbaycan Xalq Cümhuriyyəti əslində 2 il yaşamayıb. 23 ay yaşasa da, ancaq Gəncədə Azərbaycan Xalq Cümhuriyyətinin 2-ci il dönümünü çox böyük bir şərəfli kimi o üsyan şəraitində, o topların, mərmilərin şəhərə dolu kimi yağdığı bir şəraitdə bunlar bax, bu şərəfli günü də orada bayram kimi qeyd etdilər. Mayın 28-dən 29-una keçən gecə Gürcülərin bolşeviklərlə saziş imzalanması məlum olur və onlardan kömək ümidi puça çıxır. 29-u may səhərdən başlayaraq
Bütün günü bolşeviklər şəhərə güclü artilleriya ateşi yağdırırlar. 30 mayda düşmən artıq şəhərin ermənilər yaşayan hissəsini ələ keçirir. Şəmkir tərəfdən, vağzal tərəfdən də şəhərə hücumlar səngimir. 31 may və 1 iyun xüsusilə ağır günlər idi. Düşmənin çoxlu sayda həmlələri dəf edilir. 2 iyunda sübh tezdən şəhər hər tərəfdən ateşə tutulur. Artıq saat 12-də üsyançıların vəziyyəti son dərəcədə mürəkkəb olur. Geriyə çəkilmək lazım gəlir. Amma əvvəlcə mühasirə yarılmalı idi. 4 iyunda üsyançılar son qüvvələrini toplayıb, Şəmkir istiqamətdə mühasirəni yarırlar. Oradakı yüksəkliyi ələ keçirib düşməni ateşə tutmağa başlayırlar ki, əhali şəhəri tərk edə bilsin. Bir neçə saat ərzində cəmaatın Şəmkir istiqamətdə axını davam edir. İyunun 4-dən 5-inə keçən gecə qalan üsyançılar və partizanlar da hərə bir tərəfə dağılışır. Beləliklə Gəncə üsyanının sonu gəlir. Vətən sevgisi, torpaq sevgisi və həm də qeyrət məsələsi bu üsyançıları ölümə aparırdı. Və özləri də bunu tamam bilirdi. Özə şərəfli ölüm hesab edirdilər bunu və söz də vermişdilər ki, mütləq müqavimət göstərəcək. Biz Bakıdakı o vaxtın rəhbərləri kimi sadəcə olaraq təslim olmayacaq. Və bu üsyanın nəticəsində 23 min adam həlak oldu. 23 min. Onun yarısı erməni, rus əskərləri idi, yarısı da yerli cəmaatdan idi. Yaşlı nəslindən danışığından məlum olurdu ki, o meçidlərin həyətindən və eyni zamanda küçələrdən qan arxlardan, o vaxt arxlar olur, su kimi axırmış. Bir həftədən artıq Gəncədə olan meyitləri təmizləyib çətinliklə qurtardılar. O qədər böyük qırğın oldu şəhərdə. Özdə şəhərin elə təxminən yarısı qırıldı. O vaxtı 21 min əhalisi vardı. Yarısı təsəvvür edin. Görün, nə qədər xalqda torpaq sevgisi, vətən sevgisi, müstəqillik arzusu, yaşamaq arzusu. Artıq onlar müstəqilliyi görmüşdülər. Onlar müstəqilliyin tamını dadmışdılar ki, nə deməkdir müstəqillik? Demək olar ki, bütün axırda 11-ci ordu tamamilə Gəncədə yerləşmişdi, Gəncədə döyüşürdü. Bu döyüşlərdə azərbaycanlıların göstərdiyi əsas məsələ o idi ki, necə ölümün gözünün içinə düz baxa bilirlər. O zaman iştirak edənlərdən danışırdılar ki, kimə güllə dəyirdisə, deyirdi, Allah sana şükür, şəhid oluram. Şəhid olmaq şərəf sayılırdı ki, bu cənnətə gedəcək. Kimə güllə dəyirdisə, yaralanıbdır, o elə bilirdi ki, öləcək, deyirdi, Allah sana şükür, şəhid oluram. Bu döyüşlərdə azərbaycanlı qızlar özlərinin qardaşlarınla, azərbaycanlı arvadlar öz ərlərinlə, əllərində tüfəng hər yerdə birlikdə düşmənə qarşı vuruşublar. Belə döyüşü heç bir zaman Azərbaycanda onlar heç bir yerdə gözləyə bəlgilərinə görə hər tərəfdən qoşun qüvvələrini Gəncəyə toplayıb bu üsyanı yatırtmağa çalışdılar və yatırtmağa da müvəffəq oldular. 20-ci illər idi, may ayında oruçluq var idi. Evdə də həməşə ailəmiz oruç tutanlar idi. Mən də cavan oğlan idim o dövrdə. Mən də onlara qoşulub, mən də dururdum. Yeməyin dərdindən ki, mən də onlara kömək edeyim. Güya mən də oruç tutacağım. Beləliklə, oruçluqda həmin məclisdə ki, oturub çörək satı yerdik, bir də gördük ki, eşikdə tüfək səsi gəlir. Dedik, görəm, bu nə tüfəkdir belə? Burada belə tüfək səsi bu vaxta qədər yox idi. Bu halda atam durdu, onun da beş açılanı var idi. Aynanı açdı, ikinci mərtəbədən havaya güllə atdı. Atandan sonra gördü ki, güllərin səsi hər tərəfdən gəlir. Sonra bu çıxdı küçəyə. Küçəmizdə o gördü aşağıda da güllə səsi gəlir. Beləliklə küçənin adamları hamısı öz evinin qabağına toplaşdılar. Əlində tüfək dedi, kimin var idisə. Onlar da atır. Bu zaman ermənilər gəldi küçəyə. Gələndə onlardan biraz atışma düşdü. Azca tüfəklilər az olduğu üçün biz tərəfdə. Onlar çəkildi qırağa, bunlar başladılar məhlələrə dolmağa. Məhlələrə dolanda elə gəldilər, bizim qonşumuzun qapısı açıq idi. Birdən-birə ora girdilər. Bizim ev iki mərtəbədi idi. Oradan baxanda
gördük ki, onları kırırlar. Kıranda biz mehtte kaldık ki, ne olacak? Atam da tüfehli geldi eve. O da mesleğet eledi ki, eğer onlar bize pillekenden çıktıkça, onu böyle öldüreceğim onları. Böyle de oldu. Bir ikisiyle de atam vurdu onlardan. Onlar gördü ki, yok yukarı kalkmaz, olmur. Bizim mehleden uzaklaşıp gittiler. Belediyle harda Azerbaycanlılar varsa yolda kıra kıra getirdiler. Gence Hüsyanı zamanı 11. Kızıl Ordu'nun Gence'ye girmesinden istifadə edilerek ermeniler de hayat be hayat, küçə be küçə gezerek evlere sokulur, talanlar eləyir ve dinc əhalini Azerbaycanlıları öldürürdüler. Onların vəhşiliklerinin həddi hüdudu yok idi. Bu vəhşiliklerin en qatısı belki de bax bu indi dayandığımız Ozan Məscidində baş vermişdir. Bu haqda Gəncə Hüsyanından sonra Türkiyəyə mühacirət etmiş əslən Gəncəli olan Məmməd Altunbayın yazdığı Azadlığa Uçan Türk kitabından oxuyuruq. O qorxunç hadisəni gözü ilə görənlər və şahidlərin dediklərinə görə Ruslar Gəncəyə daxil olanda ermənilər də quduz köpək kimi ətrafa hücum edib evləri talan etməyə İstədiklərini güllələməyə, əziyyətlə öldürməyə başlayıblarmış. Bu vaxt cəmaatın bir qismi bir yerdə olmaq, həm də bu bəladan qurtulmaq üçün qaçıb Ozan məscidinə giribmiş. Ən azı 500 adamın sığındığı məscid silahlı ermənilər tərəfindən mühasirəyə alınır. Camiyə sığınan adamlar bir qədər keçdikdən sonra nəfəs almağın qeyri-mümkün olduğunu görəndə çölə çıxmaq istəyibmiş. Ancaq məsciddən küçəyə çıxmaq istəyən qadınları, uşaqları və yaşlıları Silahlı ermənilər gülləlməyə başlayır. Məscidin dört tərəfini dövrəyə alan və küçədə pusqu quran ermənilərin əlindən bayra quş belə çıxa bilmir. Gecə yarısından sonra Ozan məscidinin içərisinə bir neçə qab ağ neft töküb, zavallı gəncəlləri diri-diri yandırıblarmış. Məsciddəki qohum əqrabasını faytonla xilas etməyə gələnləri də güllə yağışına tutublar. Biz Ozan küçəsinə daxil olanda yanğın çoxdan sönmüş, Məsciddə sığınan yüzlərlə adam çoxdan kömürə dönmüşdü. Küçənin o biri başında 5-6 erməni gənci toplaşıb akordeon çalırdı. Aralarından bir neçəsi ayrılıb, sönmüş divarın üstünə çıxıb qələbəliyə doğru ermənicə nəsə qışqırmağa başladı. Nə dediklərini başa düşmədim. Ancaq boğaz damarlarının barmaq yoğunluğunda şişməyindən bu erməni dığalarının bizi söydüklərini anladım. Bütün bu əsilsiz, ruhsuz, Və əxlaqsız davranışları etmək üçün hansı canavar ruhu ilə yaşamaq lazımdır görəsən? Biz bu zətdə Taurda qalası olmadı. Bizim Ozan küçəsində məhləmiz vardı ana tərəfdən. Biz qaçdıq getdik ora. Ora gedəndə gördük ki, böyük öyün aynasının perimişkası uçuqdu. Ancaq o biri öylərə dəyməyib. Beləliklə bir iki gün orada qaldıq, gördü, yox, topun cəl əsəsi gəlir. Demək, bu topu bu üzərə atırlar. Həmin faytonla biz mindik getdik babanlara, böyük babana. Orada qovumlar vardı, onlar da bizi qabul elədilər, yaxşı. Arvatları ələ keçməsin üçün, onlar buzxana vardı orada, yekə padval idi, dərin. Kadınları ora doldurdular, qocalar isə, Eşikdə qalıb, yol bizim küçədən oradan bağmanda arx axırdı. Orada ayaqlarını suya salıb, Allah'a Quranla dua oxuyurdular ki, sən burada müharibəni tezliklə qutar günə, ermənilər bizi qırır. Qırğınlardan yaxa qurtarmaq istəyən insanlar Şəmkirə doğru üstürlər. Çünki şəhərin ikinci hissəsi adlandırılan tərəfdə ermənilər var idi. İndiki xanlar, o vaxtki Yelenindorf tərəfdən Qızıl Ordunun hissələri gəlirdi. Vağzal hissə isə ümumiyyətlə 11-ci Qızıl Ordunun əlində idi. Beləliklə, yeganə çıxış yolu üzü Şəmkirə idi. Quşqara çayı şahidlərin dediyinə və yazdığına görə o vaxtlar bol sulu bir çay imiş. Qismətdən də üsyan dövründə, üsyan günlərində bu çaya sel gəlibmiş. Və çayın üstündə yarı uçuq taxta körpüdən keçmək istəyəndə neçə-neçə fayton, araba, İçindəki insanlarla birlikdə aşıb sularda, sellərdə qərq olur. Şəhəri tamamilə ələ keçirdikdən sonra bolşeviklər və ermənilər çaydan keçmək istəyən insanları haqlayanda neçə-neçə qız, qadın öz namusunu ələ verməmək üçün özünü çaya atır. Neçə-neçə əlsiz, ayaqsız,
uşaqlar, qocalar sellərə qərq olur. Qışqara çayı olduqca zamanəsinə görə böyük çay idi. Oradan nə piyada getmək olardı, nə at üzdürmək olardı, nə də araba sürmək olardı. Yalnız bizə qırıq sökük körpüsü vardı. O körpü də bir başını gərək, arabanı keçirəsən o biri taya, ondan sonra gəlib buradan adam aparasan və yaxud da yenə araba. Beləliklə çox əziyyətlərdi. Suyun içərisində elə vaxtlar olurdu ki, meyit də üzürdü. Demək o adamlar haradaysa yoldan keçib getmək istəyiblər, orada onlar batıb ölüblər və yaxud da ki, güllü ilə vurub öldürüblər. Çay özü də bildiyini elədi. Nə qədər adam axıtdı, nə qədər meyit getdi. Onlar çaya acalandan sonra gedib aşağıda nə qədər meyit yığmışdılar. Nə qədər yıxılan fayton mu, araba mı, bunların qırıqları qalmışdı. Xeyli əziyyətlə onları təmizləyib edirdi. Minlərlə övladını itirən, qarətlərə, talanlara məruz qalmış gəncə yas içində idi. Bolşeviklər isə bayram edirdilər. Bu qırğınları törətməkdə fəal iştirak edən bolşevik nökərləri, Əl-Heydar Qarayev, Həmid Sultanov kimiləri mükafatlar, orden medallarla təltif olunurdular. Hətta Əl-Heydar Qarayevin Gəncədən sonra Bakıda məşhur bir çıxışı olub. Orada belə bir cümlə işlədi. Gəncədə bir nəfər də olsun başı papaqlı qoymadı. Tarix isə bu nökərlərin əsl mükafatını, qiymətini xeyli sonradan 1937-ci ildə verdi. Bu dırnaqarası igidlərin hamısı NKVD-nin apardığı represiyaların qurbanı oldu. Bu üsyana millətin qırğını kimi və özgə məna verənlərə isə cavab olaraq Məmmədəmin Rəsulzadə yazırdı. Bu üsyan dəxi olmasaydı, Azərbaycan xalqı bilməm hangi vaqiyələrlə kəndi namusunu müdafiə etmiş olduğunu isbat edəcəkdi. Üsyan zamanı həlak olmayıb sağ qalan üsyançıların əksəriyyəti mühacirətə gedir. Qərib illərdə, Almaniyada, Türkiyədə, Fransada yaşayırlar. Hətta mənsab sahibi olsalar da belə, vətən sevgisi, Azərbaycanı müstəqil görmək arzusu heç vaxt onları tərk etməyib. Bunu mən 1992-ci ildən başlayaraq ölkəmizə gətirilən kitab və qəzetlərdəki yazılara, arxiv materiallarının surətlərinə, şahidlərin söhbətlərinə əsasən deyə bilirəm. Allah rəhmət eləsin bizim müdürkə, aqsaqqalımız Tofiq Bağırova, Akim Əlmədə Allahçan sağlıq versin ki, 92-ci ildə yəni bunların köməyi ilə mən söz verdim ki, yaxı, bax, bu üsyançıların bu saat haradasa evlatları yaşayır. İzinə gedim düşünmək, heç olmasa sonra düşün, nə oldu? Bunları tapım, düzdür. Çox böyük materiallar. İndə 150 nəfərlə, 100 nəfərlə gedirdilər, heç kim. Bax, o zaman elə bir devr idi ki, hələ o 20-ci ildə xaricə qaçanların, yəni Gəncəni görüb, Azərbaycanı görüb gedənlərin sonuncu nümayəndələri yaşayırdılar. Və burada gedəndə mərhum Tofiq müəllim mənə bir tapşırığı oldu ki, gör Gəncə üsyanının başçısı Polkovnik Cahangir bəy Kazımbəyli barədə heç olmasa onun şəklini tapa bilirsən. Bunların heç birinin şəkilləri yoxdur. Bunlar hamısı 92-ci illərdən sonra, yəni gətirib, mən gətirəndən sonra, yəni nə Sara Ləhbərin Azərbaycanın şəkili var idi. Yox idi, yox. Nə mərhum Cahangir bəy. Hətta nəvəsini də tapdıq orada. Hə, nə başqalarının. Həyatda hər şey hansısa qanuna tabidir. Qanuna uyğunsuzluq sadəcə olaraq mümkün deyil. 1920-ci il May üsyanının məhz Gəncədə baş verməsi özü də bir qanuna uyğunluqdur. Bu torpağın insanlarının azadlıq sevgisi, nə qədər güclü olursa olsun düşmən qarşısında əyilməyən mənliyinin qürurunu tarix dəfələrlə sübuta yetirmişdir. 1231-ci ildə Xərəzmşahlar hücum eləyəndə Gəncəyə, o vaxtlar Tikət kolu Xərəzmşahlara tabi olmayıb, daha doğrusu təslim olmayıb, özü könüllü təslim olmayıb. Bu, ondan sonra gəl, bəli, Bəndər Hüseyin, 1231-ci il. Mən bunu misal üçün çəkirəm. İkinci bir tərəfdən, bunu hamısı bu Gəncə Üsyanı rəhbərləri bilirdilər, xalq da bilirdi, Gəncə cəmatı da bilirdi. İkinci bir tərəfdən, götürün Cavad xanı, ata oğlu ikisi də şəhid oldu. Üçüncüsü isə həmən Xudadat bəy. Gəncə quberniyasının general qubernatoru Xudadat bəy nə ailəsinin, nə nəslinin, nə heç kimi şəhərdən bir uşağı da belə çıxartmadı və şuurlu surətdə edama getdi və bu Gəncə üsyanının əsasını qoydu. Gəncə milli müstəqillik ideyasının yarandığı bir məkəndir.
Gəncə üsyanı 1918-ci ilin mayında istiqlalını bəyan etmiş millətimizin bu istiqlalı boğmaq istəyənlərin niyyətinə qarşı öz qanı ilə atdığı etiraz imzasıdır. Qanla yazılanlar isə heç vaxt unudulmur. Tariximizdə həm ilk söz, həm də son söz Gəncəyə məxsus olub. Yəni 1918-ci ildə istiqlalımızın başlanğıcında Gəncə olduğu kimi 1920-ci ildə də ona son xidməti Gəncə göstərir. İndi mən dayandığım yer yeni Gəncə yaşayış massivindədir. Gəncə üsyanı zamanı bu yerdə kütləvi qırğınlar törədilib. Və bu yerin itməməsi üçün kimsə bu daşları bura qoyubdur. Hələ 1994-cü ildə o vaxtlar icra hakimiyyətinin başçısı olmuş Elsəvər İbrahimovun verdiyi bir sərəncam var. Bu sərəncam 1995-ci il mayın 25-də Gəncə üsyanının 75 illiyinin qeyd olunması ilə bağlı sərəncamdır. Burada göstərilir ki, 75 illik münasibəti ilə ən yaxşı tarixi oçerk, məqalə, piyes, film və rəsm əsəri üçün müsabiqə elan olunsun. Bir sıra digər tədbirlər təşkil olunsun və bunlarla yanaşı bir məqam da var. Gəncə üsyanında həlak olmuş həmyerlilərin xatirə abidəsini ucaltmaq üçün təkliflər hazırlansın. Bu sərəncam 1994-cü il 11 apreldə verilibdir. Bugün isə 2005-ci ildir və may ayının 25-də Gəncə üsyanının 85-ci il dönümüdür. Gəncə millətimin qeyrət rəmzidir, məhəbbət.